1990-cı ildən bəri dünyanın 150 ölkəsində bu tədbir keçirilir və əsas məqsəd təbii mühiti qorumaqdır. Hər yolları nədir? Bunu soruşacaq, amma ilkin olaraq bu sayədə ölkəmizə xas problemlər nədir? Firdos, mən bu barədə istəyərdik, danışasınız. İlk öncə bu aktual mövzuya vaxt ayırdığınıza görə rəhbərin hər birinizə hörmət və ehtiramımızı bildirir. Bütövlükdə bugün yer günü münasibətilə bütün təbiət sevərlər, dünya təbiət sevərlərini təbrik etmək istəyirəm. Təbii ki, bəlkə siz qeyd etdiyiniz kimi, bu ilk olaraq bu ağac günü kimi 19-cu əsrin 42-ci ilində deyək bunun əsası qoyulub, 40-cı illərində və sonradan 1970-ci ildə əvvəlcə ağac günü kimi qeyd olunub bu təbiət hadisə olaraq, sonradan yer günü kimi adlanıb və 90-cı illərdən, keçən əsrin 90-cı illərindən əsasən isə bütün dünya ölkələrində bu əhatə etmişdir. Hal-hazırda 150 ölkə bu tədbiri həyata keçirir, bu günü qeyd edir daha doğrusu. Təbii ki, Azərbaycan da bəşəriyyətin dünyanın bir parçası olduğu kimi Azərbaycan da bu işlərdən kənarda qala bilməz. Onu da nəzərinizə çatdırım ki, Azərbaycan özünün də bu işdə məxsusi payı olmuşdur. Bilirsiniz, möhtərəm prezidentimizin müvafiq sərəncamı ilə dünya ölkələri arasında ilk dəfə olaraq Azərbaycanda 2010-cu il ekologiya ili elan olunmuşdur. Yəni, bu təbii ki, bu əsas məqsəd də ondan ibarətdir ki, ekoloji problemlərin həlli istiqamətində fikirləri cəmləşdirmək. Nə qədər insan cəmiyyəti var, o qədər də ekoloji problemlər var. Onu da nəzərinizə çatdırım ki, ümumiyyətlə bu gündən yanaşı, deyək ki, ilin digər günlərində, məsələn, su mühafizəsi günü var, quşların mühafizəsi günü var, dağlar günü var, biomüxtəlifli mühafizəsi günü var və s. və s. Əslində isə 365 gündən ibarət olan ilin hər bir günü ekologiya, ətraf mühitin mühafizəsi günü kimi qeyd olunmalıdır. Çünki nə qədər insan cəmiyyəti var, mən deyim, o qədər də ətraf mühitdə ekologiyaya təsirlər, təzyiqlər var. Amma insan nə qədər sağlam ətraf mühitdə yaşayacaqsa, o qədər də canı da sağlam olar, həyatda uzun ömürlü olar. Təbii ki, Azərbaycanda bu günü, bax, bizimlə burada söhbət etdiyimiz zaman Azərbaycan Ekoloji Təbii Sərvətlər Nazirliyinin yerli təşkilatları, qurumları bu müxtəlif tədbirlərlə bu günü qeyd edirlər, ağac əkirlər, müəyyən ərazilərdə məişət tullantılarını təmizləyirlər və digər işləri. O çox sevindirici halda artıq cəmiyyətimizin demək olar ki, mütləq əksəriyyəti bu hərəkətə qoşulmuşdur. Və heç də təsadüfi deyil ki, artıq ekoloji, ətraf mühit məsələləri hər birimizi düşündürür. Dünyada ən mühüm deyək ki, üç problem varsa, heç də ekoloji, ətraf mühit məsələləri problemi onlardan, mən deyədim, birinci, bəlkə də birincilərdən biridir. Ona görə hamılıqla bu işə biz səfərbər olmalıyıq, dəstək olmalıyıq. Təbii ki, siz bilirsiniz ki, mən son dövrdə deyim statistikanı, bu yaz əkim mövsümündə biz 700 minə yaxın ağac fidanı əkdik. Və eyni zamanda biz müxtəlif 24 aksiya keçirdik. Aksiyamızda demək, bir ağac 1000 nəfəs devizi altında. Təkcə bu aksiya çərçivəsində 9600 ağac fidan deyək ki, biz payladıq müxtəlif yerlərdə, Azərbaycanımızın müxtəlif güşələrində insanlarımıza, təbiət sevərlərə. Ola bilər insan ömründə bir ağac əkməyir. Biz onları təşviq etməklə onlara təbiətə sanki sevgini bəsləmiş oluruq. Və fürsətdən istifadə etmək istəyirəm ki, ağac əkmək də əsas deyil. Əsas odur ki, əkdiyin ağacın qayğısına qalasan, qulluq göstərəsən ki, gələcəkdə qollu budaqlı ağac olsun. Firdevsi bəy, əlbəttə ki, ağaclar əkilir və bu yaxşı bir haldır insanların buna cəlb olunması. Digər tərəfdən isə meşələrimiz qırılır, bunlara da nəzarət gücləndirilməlidir. Bəzi hallarda meşələr qırılaraq fındıq bağları salınır və yaxud da digər tərəfdən plastik torbalardan istifadə hələ də ölkəmizdə geniş yayılıb və bir çox ölkələr bundan sürətli şəkildə imtina edirlər, təbiətə ziyan olduğunu söylürlər, xüsusilə də canlılara böyük bir ziyanı var. Amma Azərbaycanda hələ də geniş şəkildə istifadə olunur və tullantıların ayrılması, emalı məsələsi də problem olaraq qalır. Digər tərəfdən isə bütün bunların fonunda şirin su ehtiyatı məsələsi də Azərbaycan üçün əsas problemlərdən biridir. Müxtəlif istiqamətlərdə problemləri vurguladım, amma istəyərdim ki, ümumi olaraq fikirlərinizi bildirəsiniz. Söylədiyim bu istiqamətlərlə bağlı hər hansı bir tədbir görüləcəkmi 2022-ci ildə? Ümumiyyətlə, onun nəzərinizə çatdırım ki, biz Ekologiya Naziri olaraq mövcud meşələrin mühafizəsi bizim üçün prioritet məsələdir. Biz bugün əkdiyimiz ağacın, fidanın, deyək ki, gələcəkdə qollu budaqlı ağac olması hələ sual altındadır. Bəzən olur, bir ağacı
deyək ki, bəsləmək üçün bir insan ömrü yetmir. Ona görə mən fürsətdən istifadə bütövlükdə cəmiyyətimizi bu işə dəstək olmağa dəvət edirəm. Biz dəfələrlə demişik, bəlkə də Ekologiya Nazirliyi yeganə qurumlardandır ki, hüquq mühafizə orqanlarından çox sənəd verir. Yəni işçi əgər bu meşənin deyirik də qapısı yoxdur, bu anbar deyil ki, bunu qıfıllayasan, deyəsən qıfılı məndə deyil ki, bura girə bilməz. Bu hər yer açıqdır. Adil bəy deyək ki, mağaza, ərzaq dükanı bir neçə qıfıl qoyur. Yəni yenə də görsə ona kənar müdaxilələr. Ona görə mən verilmiş bu fürsətdən istifadə edərək səslənirəm bütün vətəndaşlarımıza. Bu meşə strateji məhsuldur. Ümumi xalq necə deyirlər sərvətidir. Gələcək nəsillərimiz üçün biz bunları qorumalıyıq. Hamımız bu işdə dəstək olmalıyıq. Meşədən danışmışam. Bilirsiniz, qabaqda isti yay günləri gəlir. Həddindən artıq ehtiyatlı olmaq lazımdır. Yanğın təhlükəsi qaydalarına riayət etməklə. Fürsətdən istifadə edib onu da deyim ki, Prezident Administrasiyasının rəhbərliyinin müvafiq tapşırığına uyğun olaraq bir regionlarda müşavirələr keçirdirik. Artıq Xaçmazda, Qəbələdə, Lənkəranda bu müşavirələr baş tutdu və növbəti müşavirələrimiz olaraq Ağcabədidə və Gəncədə. Və bu müşavirələrdə də müxtəlif bələdiyyələr, deyək ki, icra nümayəndələri, rayon icra hakimiyyəti başçılarını bilirsiniz də, müavinlər səviyyəsi Fövqəladə Hallar Komissiyasının sədrləri də eyni zamanda. Təbii ki, Fövqəladə Hallar Nazirliyi, Daxili İşlər Nazirliyi, Kənd Təsərrüfatı Nazirliyi, Respublika Prokurorluğu, Azər Enerji, Azər Qaz və təbii ki, Ekologiya Nazirliyi olaraq biz qabaqlayıcı tədbirlər qoyuruq, keçiririk ki, həyata bu məsələnin qabaqlayıcı tədbirlər görməklə bu böyük bir, mən deyirəm, bəladan biz qurtulmuş olaq. Çünki haradasa yanğın baş verirsə, təzədən orada ərazi, deyək ki, o biomüxtəlifliyin bərpası üçün, o meşənin təzədən özünü yaratması üçün 10 illiklərlə vaxt lazım olur. Bu bir məsələ. Dediniz, digər bir məsələ su ilə bağlı dediniz məsələ. Təbii ki, siz bilirsiniz, az sulu ölkəyik. Bizim yerüstü su ehtiyatlarımızın 70% kənarda formalaşır. Ona görə hər birimiz, hər damlaq suyun qədrini də bilməliyik. Biz təbii ki, sudan təkrar istifadə ilə bağlı müvafiq layihələr həyata keçirilir. Daha çox bu sulardan istifadə edilməlidir. Digər bir məsələ də plastiklə bağlı. Siz bilirsiniz, Azərbaycan artıq bu sahədə müəyyən işlərə başlanmışdır. Və təbii ki, qarşıda da bu məsələ həddindən artıq aktualdır. Artıq bilirsiniz ki, bir neçə ölkələr bundan imtina ediblər. Azərbaycan da bu ölkələr cərgəsinə tezliklə qoşulmaq istəyir. Sovetlər dönəmində yəqin orta yaşlı nəsillər başa düşərlər. O vaxt heç plastik deyilən məsələ yoxdur. İnsanlar yaşayırdılar, fəaliyyət göstərirlər. Ona görə bu plastik doğrudan, mən deyirdim, əsrin böyük bir bəlasıdır. Buna qarşı da bizim qanunvericiliyin icazə verdiyi təqdirdə hallarda buna qarşı mübarizə aparılır və təbii ki, biz qurum olaraq zaman-zaman məsələləri qaldıracağıq ki, ekologiyamızın, ətraf mühitimizin çirklənməsində məxsusi payı olan bu plastik tullantıların da sayı azalmış olsun.